Milli Məclisin sədri Saybə Qəfərovanın başçılıq etdiyi parlament nümayəndə heyəti İtaliyada rəsmi səfərdədir. Səfər çərçivəsində Romada Nizami Gəncəvinin abidəsi ziyarət edilib və önünə gül dəstələri qoyulub. Milli Məclisin sədri İtaliya Senatının sədri xanım Maria Elizabetta Alberti Caselatti ilə görüşüb. Kəsilət də xüsusi olaraq vurğulayıb ki, COVID-19 pandemiyasının dünyadakı təhlükəli fəsaddlarına baxmayaraq, İtaliya-Azərbaycan münasibətləri yüksək səviyyədə davam edir. Səfər çərçivəsində Sayibə Qafarova İtaliya Respublikasının Xarici İşlər və Beynəlxalq Əməkdaşlıq Nazirliyinin dövlət katibi, Azərbaycan Respublikası və İtaliya Respublikası arasında iqtisadi əməkdaşlığı üzrə birgə hökumətlərarası komissiyanın sədri Manlio Di Stefano ilə də görüşüb.